Bulgaristan'ın Plovdiv şəhərində sabah döyüş növü üzrə World Open and World Combat Cup yarışları keçirilib. Turnirdə ölkəmiz Azərbaycan Savat və Şaolin Döyüş Sənətləri Federasiyasının 6 idmançısı təmsil edib. Möhtəbər yarışa baş məşçid Talih Nağızadənin rəhbərliyi altında yollanan komandamız uğurlu nəticələrlə yadda qalıb. Böylər arasında yarışda 75 kilogram çəkil dərəcəsində qüvvəsini sınayan Ağadədə Əliyev fəxri kürsünün zirvəsinə qalxıb. Məşq hazırlığımız şuralar yaxşı keçdi. Fransız boksu Avropada çox güclü olduğu üçün biz de bu yarışa daha güclü hazırlaşdıq. Qarşıda məqsəd Dünya Kubuğunda qalib gəlmək və qarşıda bundan da böyük çempionat, yəni Respublikadan sonra Dünya Çempionatı bizi gözləyir. İnşallah Dünya Çempionatından ilk qızıl medalımızı inşallah gətirərik. Tutu İsmailov isə peşəkar savat üzrə döyüşün qalibi olub. 48 kilogram çəki dərəcəsində reallaşan qarşılaşmada rəqibi Asiya oyunlarının gümüş mükafatçısı, təcrübəli İran idmançısı Şima Akfar olmasına baxmayaraq, həm yerlimiz 3-0 hesabı ilə tam üstünlüklə qalib gəlib. Yarışın ikinci günündə dizimdə zədə olmasına baxmayaraq döyüşümü davam elətdirdim. Profesional kubok döyüşü döyüşdüm. Asiya çempionu İran rəqibimlə Şima ilə. Zədəm olmasına baxmayaraq döyüşü davam elətdirməyə bacardım, çox şükür. Təbii ki, məşqçilərin motivasiyası sayəsində kuboku qazandım. 80 kilogramda döyüşən Vüqar Abbasov bürünç medal qazanıb. Gənclərimizdən isə Seymur Yusifov 70 kilogram çəki dərəcəsində birinci, Riyad Əliyev üçüncü olub. Qızların mübarizəsində Aysu Devrişova 60 kilogramda bürünç mükafatı yələnib. Burada çox güclü idmançılar vardı, Avropanın və dünyanın. Sayılıb seçilən ölkələrin idmançıları vardı. Burada da Azərbaycan gənc heyətlə qatılmışdı bu yarışa. Onlar bizdən daha da təcrübəli idilər. Və biz şükürlər olsun ki, orada qalib gəlməyi bacardıq. 2 qızıl medal qazandıq, 1 gümüş medal. Qarşıda daxili yarışımız var. 28-29 may ayında Allah qoysa Azərbaycan çempionatıdır. Və ondan sonra isə iyul ayının 20-si və 23-ü araları Avstriyanın Weiz şəhərində gənclərdən ibarət komandanın Avropa çempionatı start götürəcək. Orada inşallah güclü idmançılarımızla qatılacaq, dövlətimizi təmsil edəcək inşallah. Qeyd edək ki, millimizin üzvləri Avropa çempionatının ardınca dünya çempionatına yollanacaqlar. Böyüklərdən ibarət seçməmiz sentyabrda İtaliyanın Milan şəhərində reallaşacaq, Mundialda qüvvəsini sınayacaq.